Oğlanlar gündəmdədir, amma onlar bu dəfə beynəlxalq arenada robotik sahəsində Azərbaycanı təmsil ediblər və dünya ikincisi olublar. İnanılmaz görünsə də bu reallıqdır. Gəlin baxaq, tanıyaq onları yaxından. Zaqatalalı məktəblilərimiz Panamadakı Dünya Robot Olimpiadasına Village Boys, kəndli oğlanlar adı ilə qoşulublar. Onlar Future Innovators Junior kateqoriyası üzrə ikinci yeri tutublar. Ölkə bu böyük uğurdan danışır. Yarışmada sizin unikal yanaşmanız olmalıdır. Ya ixtira olmalıdır, ya da innovasiya olmalıdır. Ya hansısa bir mövcud bir ixtiranın təkmilləşmiş formiyası olmalıdır, ya da ki, tamamilə yeni bir ixtira olması lazım. Bizim gənclərimizin ki, demək olar ki, yeni bir ixtira idi. Yeniyetmələrimiz bu olimpiyadaya ilk dəfə qoşulanda 17-ci yerlə kifayətləniblər. Ötən il isə 3-cü yeri qazanıblar. İkinciliyi aparan uğurlu ideyaları haqda özləri danışdılar. Yarışda qoyulan məsələ dəniz mövzusu. Əlbəttə ticarət var idi, yük daşıma var idi, gəmilərin keçidi var idi, Panama kanalı özü var idi. Ancaq ən böyük problem zibillər idi, dənizlərin çirklənməsi, okeanların çirklənməsi. Və biz də bu haqda araşdırdıq. Mən yer tutacağımıza inanırdım. Layihəmiz ticarət gəmilərinə qoşularaq suda gedir və suda getdiyi anda gəminin üzərində kamera yerləşdiririk. Həmin kamera davamlı olaraq 7-24 çəkir və gördüyü zibilləri detekt edir. Detekt olunan zibillərin koordinatları alınır, GPS ilə bizim web saytımıza göndərilir. Zibil toplayan gəmilər isə web saytımıza girir, oradan özlərinə ən uyğun olan ərazini seçir və gedir təmizləyir. Layihənin ideyası 2-3 aya formalaşıb. 5 qitədən 85 ölkənin iştirak etdiyi yarışmada uğura aparan bir neçə nüans olub. Bu layihə plagiatı olmayacaq bir layihə idi. Digər komandaların layihəsinə baxdığımız zaman həqiqətən yəni orada çox güclü layihələrlə rastlaşdıq. Amma yenə də özümüzə inanırdıq. Çox böyük cavfəşanlıq oldu yəni orada. Bayraqlarımız qalxdı göyə, hamı Azərbaycan adını səsləndirməyə başladı. Yəni həqiqətən çox gözəl bir duyğudur. Yəni belə ifadə olunmayacaq, yaşanılacaq bir duyğudur həqiqətən. Maraqlısı odur ki, indiyədək ingilis dilini bilməyən uşaqlar bu yarışda hakimlər qarşısında ideyalarını tanıtmaq üçün qısa müddətdə dili öyrəniblər. May ayından bəri prototipin üzərində işlər gedirdi. Web saytımızın yığılması olsun, özünün mexaniki hissələrinin yığılması olsun. Həm bir tərəfdən layihəni inkişaf elətdirərək, həmçinin bir tərəfdən də gecəmizi, gündüzümüzü bir-birinə qataraq ingilis dili öyrəndik. Bəlkə çox yaxşı danışa bilmirdik, bəlkə aksentimiz var idi. Amma əsas məqsədimiz nə idi? Layihəmizi müsiflərə istədiyimiz şəkildə izah etmək idi ki, biz elə bunu bacardıq. Mən inanılmaz hisslər keçirdim. Mən inanın ki, layihələrə baxarkən, o bilirsiniz necədir, elə bir ki, yarışa çıxırsınız, görürsünüz ki, sizin elə bir ki, rəqib, yəni onlara rəqib olmağı özünüzə şərəf bildiyiniz rəqibləri idi ki, elə layihələr var idi ki, orada, yəni birbaşa hazır məhsul idi. Zaqatalada-dakı Robotexnika Mühəndisliyi Akademiyasında bacarıqlarını inkişaf etdirən məktəblilərin növbəti hədəfi dünya birinciliyidir. Onlara uğurlar arzulayırıq. Rəqiblərdən əlavə həm də o rəqiblərin çalışdığı, üzərində işlədiyi yerlər, onlara yaradılan şərait və bizim gənclərimizin, demirəm, indi onlar şəraitsizlikdə, yəni ümumiyyətlə deyirəm ki, hər halda, infrastruktur da onlarda, o 85 ölkədə hər halda necə ölkələr var ki, robot, dünyaya robotu ixrac eləyirlər. İxrac eləyirlər, bəli, cəmaat robotu ixrac eləyir. Amma bütün dünyanın nəzərə alsaq ki, hal-hazır ki, ən böyük qlobal problemlərindən biri ekoloji çirklənmədir və bununla bağlı mübarizə aparırlar, bir çıxış yolu axtarmağa çalışırlar. Bu anda Zaqatalalı uşaqların belə bir layihə təqdim etməsi əlbəttə ki, çox uğurlu olub, möhtəşəm olub. Uğurlarının ardı gəlsin deyirik. Adətən o xalqın uşağı deyib danışdıqlarımız özümüzdən olanda adam necə qürurlanır. Elə bilə öz övladlarımızda, öz balalarımızın uğurudur. Valideynlərini də təbrik eləyirik belə övladlar yetişdirdiyinə görə. Çünki Azərbaycanın həqiqətən belə gənclərə çox böyük ehtiyacı var və çox istəyirəm ki, necə ki o xaricdə təhsil alırlar, xaricdə uğur qazanırlar, dünya o gənclərimizdən danışır, o artıq dünyaya köç olmasın, o beyinlər elə özümüzdə qalsın, onların burada saxlanılması, qalması, inkişaf etməsi üçün şərait yaradılsın, dəstək olsun. Hər yüksək səviyyədə şərait yaradılmalıdır. Bəli, çox önəmlidir bunlar. Onların qalması bizim xeyrimizə.